Ekim'in 24. yıl, fevralın 7'sinde geçirilmiş, nöbeden kenar Azerbaycan Respublikası'nın prezidenti seçkilerinde, Azerbaycan Respublikası'nın prezidenti seçilmiş, Canab İlham Heyderoğlu Aliyev'in tenteneli and içme merasiminde başlayır. Azerbaycan Respublikası prezidentinin salahiyetlerini hayata geçirirken, Azerbaycan Respublikası'nın konstitüsyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Əlimi Quran-ı Şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq olacağım, onları daim uca tutacağım. Hörmətli xanımlar və cənablar, ilk növbədə prezident seçkilərində mənə yenidən böyük etimad və dəstək göstərən doğma Azərbaycan xalqına öz dərin təşəkkürümü bildirmək istəyirəm. Əziz xalqımı bir daha əmin etmək istəyirəm ki, bundan sonra da Azərbaycanın hər tərəfli inkişafı üçün, ərazi bütövlüyümüzün qorunması üçün əlimdən gələni əsirgəməyəcəm. 20 ildən çoxdur ki, Azərbaycan xalqı mənə öz dəstəyini göstərir. 2003-cü ildə ilk dəfə prezident vəzifəsinə seçiləndə əziz xalqımı əmin etmişdim ki, qarşıda duran bütün vəzifələri icra etməyə çalışacağım, xalqın yüksək etimadını doğrultmağa çalışacağım. Bu illər uğurlarla dolu, qələbələrlə dolu illər olmuşdur. Çətinliklər də oldu, problemlər də oldu. Ancaq Azərbaycan xalqı bir yumruq kimi birləşərək, bütün çətinliklərə və problemlərə baxmayaraq, inkişaf və tərəqqi yolu ilə uğurla gedirdi. 2003-cü ildə verdiyim bütün vədlər yerinə yetirildi. Bütün əldə edilmiş nailiyyətlərin mənbəyi Azərbaycan xalqıdır. Onun mənə göstərdiyi inam və onun vahid amal ətrafında birləşmə bacarığı. Biz doğrudan da bütün dünyaya sübut etmişik ki, böyük xalqıq, biz öz taliyimizi özümüz həll edirik. Ölkə qarşısında duran problemləri özümüz heç kimin köməyi olmadan həll edirik və əsaslı şəkildə həll edirik. Verdiyim vədlər arasında təbii ki, ilk növbədə ölkəmizin ərazi bütövlüyünün bərpası idi. O vaxt və ondan sonraki illərdə və o cümlədən 2018-ci ildə bax, bu kürsüdən and içmə mərasimində demişdim ki, Azərbaycan-Ermənistan münaqişəsi yalnız və yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Heç vaxt Azərbaycan xalqı öz ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək və nəyin bahasına olursa olsun biz öz doğma torpaqlarımızı azad edəcəyik. O gündən cəmi 2 il yarım keçdi. Və Azərbaycan xalqı bir yumruq kimi birləşərək vətən müharibəsi nəticəsində torpaqlarımızın böyük hissəsini azad etmişdir. 300-dən çox şəhər və kənd azad edilmişdir. O cümlədən bizim mədəniyyət paytaxtımız
Şuşa şehri işgalçılardan azad edilmiştir. Biz kan tökerek, şehitler vererek tarihi adaleti berpa ettik. Allah bütün şehitlerimize rahmet eylesin. Biz onların ve on millerle Azerbaycan gencinin şücaeti, fedakarlığı, kahramanlığı sayesinde bugün azad Qarabağda yaşayırıq, qururuq. Ərazi bütövlüyümüzü bərpa edən, öz layiqətini bərpa edən xalq kimi qururuq, yaradırıq və şəhər və kəndlərimizi yenidən qururuq. Mən bildiyiniz kimi səs vermə prosesində Xankəndidə iştirak etmişdim. Mən Azərbaycanın istənilən yerində səs verə bilərdim. Ancaq hesab etdim ki, Xankəndidə səs verməyim daha düzgün olar. Məhz Xankəndidə hələ 80-ci illərin sonlarında xalqımıza qarşı qanlı cinayətlər başlamışdır. Məhz Xankəndidə səs verdiyim binada xalqımıza qarşı soyqırımı planlaşdırılırdı və oradan idarə olunurdu. Məhz səs verdiyim binanın önündə, meydanda erməni millətçiləri və ondan sonra Ermənistan dövləti bizə qarşı ərazi iddialarını irəli sürmüşdü. Məhz o binada Qarabağı Azərbaycandan ayırmaq üçün hələ Sovet dövründə xüsusi komitə yerləşdirilmişdi və o komitənin əsas məqsədi Qarabağı Azərbaycandan ayırmaq idi, bunu hər kəs bilir. Ona görə məhz orada 30 il bizim tarixi yerimizi Pənahəli xan tərəfindən salınan bu məkanı qanunsuz zəbt edən şeytanlar məhz orada da öz sükutunu özləri təsdiq etmişdilər. Təbii ki, məcburən. Və orada verdiyim səs, o kutuya attığım bülüten sadəcə olaraq bülüten deyil. Bu, erməni separatçılarının tabutuna vurulan son mismarı. İndi isə yeni dövr başlayır. Biz bu dövrə alnımız açıq, üzümüz ağ, başımız dik daxil oluruq. Bu dövrün böyük nailiyyətləri olacaq, mən buna şübhə etmirəm. Çünki son illərin tarixi onu göstərir ki, qarşıya qoyduğumuz bütün vəzifələr icra edildi və əlbəttə ki, bütün Azərbaycan bu dövrə qədəm qoyur. Bütövləşmiş, birlik nümayiş etdirmiş, o cümlədən bu seçkilərdə böyük birlik nümayiş etdirmiş xalq böyük uğurlara imza atacaq, mənim buna şübhəm yoxdur. Azərbaycan cəmiyyətində hökm sürən çox müsbət və pozitiv abhava bizi daha da gücləndirir. Güclü Azərbaycan bizim həmişə hədəfimiz olub və əgər güclü Azərbaycan qurmasaydıq, əgər kimdənsə istər siyasi, istər iqtisadi sahədə asılı olmuş olsaydıq, heç vaxt biz ərazi bütövlüyümüzü bərpa edə bilməzdik. Uzun danışıqlar prosesi çərçivəsində dəfələrlə bizə hansısa yarımçıq təkliflər irəli sürülürdü. Təklif edilirdi. Ancaq o təkliflər bizim üçün qəbul edilməz idi. Mən hər dəfə deyirdim ki, Azərbaycan bayrağı ərazimizin hər bir yerində dalğalanacaq. Hələ bayraq meydanının açılışında demişdim ki, Şuşada, Xankəndidə dalğalanacaq. Bizim siyasətimiz bundan ibarət idi.
Ve bütün gücümüzü seferber edip biz bu hedefe doğru gelirdik. Her gün, her saat o müqəddəs günü biz yaxınlaşdırırdıq. Ve tabii ki yeni dövre qədəm koyarken büyük ümidlerle yaşayırıq. Eminim ki bütün Azerbaycan halkı büyük ümidlerle yaşayır ve biz elbette ki elə işləməliyik, elə addımlar atmalıyıq ki bu ümidler Çin olsun.